Mən Saqib Mahmudov 1967-ci ildə Zərdab rayonunun Yuxarı Seyidlər kəndində anadan olmuşam. Mingəçevir şəhərində yaşayırdım. 92-ci ildə şəhər komissarlığı tərəfindən hərbi xidmətə çağırıldım. 771-ci hərbi hissədə avtomatçı olaraq Laçın rayonunda torpaqlarımızın müdafiəsi uğrunda döyüşdüm. İlkin olaraq Əfqanistan müharibəsində iştirak edən döyüşçülərdən təşkil edilən xüsusi təyinatlı hissəmiz 92-ci ilin yanvar ayında yaradılmışdır. Fevral ayının əvvəlində şəhəri müdafiə etmək üçün Şuşaya köçürülmüşdür. Xüsusi tapşırıq ilə düşmən arxasında kəşfiyyat və təxribat əməliyyatları aparır, eləcə də Laçından Şuşaya doğru irəliləyən kolonları müşayiət edirdik. Ölkəmizdə yaranan qarışıqlıqdan istifadə edən ermənilər may ayının 8-də Şuşanı işğal etdilər. Ertəsi gün Zarıslı kəndində bir qrup hərbçimizi mühasirəyə aldılar. Kənddəki hərbçiləri mühasirədən xilas etmək məqsədlə erməni mövqelərinə hücum etdik və Azərbaycanlı hərbçilərin kənddən çıxmasına nail olduq. Ermənilər rusların da köməyindən istifadə edərək Laçın istiqamətində hücumlara davam edirdilər. Laçın uğrunda gedən döyüşlərin biri mənim son döyüşüm oldu. May ayının 11-də torpaqlarımızın müdafiəsi uğrunda şəhidlik zirvəsinə yüksəldim.